Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi Xocavənd rayon icra hakimiyyəti ilə birgə ümumili lider Heydər Əliyevin anadan olmasının 96 illiyinə həsr olunan konsert təşkil edib. Beynəlxalq Muğam Mərkəzində keçirilən tədbirdə Güldəmir Regional Mədəniyyət İdarəsinin Xocavənd rayon Tux kənd Uşaq Musiqi Məktəbinin kollektivi Onu Zaman Seçim adlı bədii proqram təqdim edib. Kendi Dağlıq Qarabağda yerleşir. Xocavənd rayonu işğal olunduqdan sonra isə məktəb Bakının Şüvəlan rayonu ərazisinə köçüb. Hazırda isə Qaradağ rayonunun Müşüqabad qəsəbəsində yerleşen məcburi köçkünlər üçün salınmış şəhərcikdə fəaliyyət göstərir. Tux kəndi ümumiyyətlə özünün 19-cu əsrdə ilk dünyəvi məktəb bu kənddə salınmışdır. Özünün memarlıq tarixi abdələri baxımından Dağlıq Qarabağın xüsusi seçən bir ərazisi olmuşdur. İşğal olunduqdan sonra isə erməni vandalları orada bütün tarixi və mədəni abidələrimizi məhv etmişlər. Bugünkü tədbirdə Qarabağ Muğam Məktəbinin nümayəndələri, xüsusilə Xocavənd rayon Tux Məktəb Musiqi Məktəbinin nümayəndələri, şagirdlər belə deyək, çıxış eləyəcəklər. Onlar muğamları səsləndirəcəklər, xalq mahnıları səsləndirəcək və öz rəqslərini nümayiş elətdirəcəklər.